Mən Azərbaycan Türkiyəyəm. Və türk olmağında bir problem yoxdur. Amma mən Azərbaycanlı deyiləm. Mən Azərbaycan vətəndaşıyam. Etnik cəhətdən türkəm. Talışlar, ləzgilər də Azərbaycanın vətəndaşlarıdır. Amma onlar etnik cəhətdən talış və ləzgilərdir. Və digər millətin nümayəndələridir. Bu baxımdan demək istəyədiyim budur ki, biz hamımız Azərbaycan üçün çalışırıq. Azərbaycan bizim vətənimizdir, torpağımızdır. Bu coğrafi məkanda yaşayırıq.